Əvvələ Murtuz müəllim. İki dəqiqə xahiş edirəm. İkicə dəqiqə, çox xahiş edirəm millət vəkillərinə. Əvvələ bu məclisdə bir ildir çox ciddi dövlət məsələləri müzakirə olunur. Ramiz müəllim onların heç birində iştirak eləmir. Elə ki, bir yığıncaqda onun adına toxunulub, gedib gözəl bir məruzə hazırlayıb, gəlib burada çıxış eləyir. Mən heç bir şey tələb eləməmişəm. Mən tələb eləmişəm ki, prezidentin fərmanına icra olunsun, əməl edilsin. Yoxlamanın da əndazəsi var. Yalan deyir bugünkü, heç vaxt yoxlama aparılmayıb. 7 dəfə yoxlama aparılıb. Mən Ramiz müəllimə cavab vermək istəmirəm, amma burada mənə çoxlu böhtanlar atdı ki, mən müəssisələri satmışam. Qoy yoxlasın bir komissiya, Ramizin nə qədər müəssisəsi var, firması var, qohumların, əqrəbaların, mənim nəyim var? Və haranı satmışam mən? Mən ölü müəssisələri dirçəldirdim, tikirdim, axırda elə Ramiz kimlər yarımçı qoydular onların hamısını. Ki, özəlləşmədə bunlar da gedəcək. Mən məhkəməyə müraciət eləyəcəm. O ki, mənə böhtan atır, müəssisələr o satılıb, nə bilim, deyək ki, 16 milyard, nə bilim, milyardlarla pul ambarlarda dondurulub saxlanılıb. Bəli, dondurub saxlamışam mən, mənim nazirliyim vaxtında. Brejnevin əsərləri idi, Qarbaçovun əsərləri idi, köhnə ideologiya idi, Ramiz Mehdiyevə lazımsa çıxardıb satdırsın. 6 milyard Azərbaycan Azərkitab su da götürmüşdü, Azərbaycan qalaları üçün. Qalalar kitabı qalır bu dəqiqə mağazada, millət almır, o su da batmayıb. Belə yalanla millət vəkillərinin gözünə kül fürmə ilə müəssisələr satılıb, bitirib gedib, respublikada hər şeyi hərraca qoyublar, az çox, bütöv qalan nazirlik, minimum qəpi quruşla dolanan bir nazirlik, heç nə satılmaya, o cür böhtan yağdırmaq düzgün deyil. Əksinə, həmin ağır illərdə o nazirlik tikilib, inkişaf eləyib. Ona görə də bu cür rəqəmlər götürüb, mərzu hazırlayıb, gəlib yalan məlumat vermək lazım deyil. Mən bütün elədiyim işlərin hamısına cavab deyəm. Bütün dediyim sözlərin hamısına cavab deyəm. Burada çox yaraşmayan millət vəkilinə sözlər deyir. Mən 88-ci ildən bəri cavab deyəm elədiyim bütün işlərə görə. Çünki bu millətin əlinə qanı batmayan, az çox millətdə düz sözü deyən və ədalətlə deyən adamlardan biri hesab eləyirəm özümü. Ona görə də Ramiz müəllim hardaydı, köhnə deyir, sifətdən sifətə düşən. Bəli, sifətdən sifətə düşənin biri sizsiz. O vaxt milli hərəkata qoşulmamışsınız, indi müstəqil Azərbaycanın başında dayanırsınız. Nə cür oldu? Ona görə də bizim kimi hər adama ləkə vurmaq lazım deyil, ləkə yaxmaq. Mən Ramiz müəllimin bu çıxışını götürüb, onu verəcəm məhkəməyə. Qoy sübut eləsin ki, o işləri mən görmüşəm. Mənə sübut eləyə bilməsə, onda məhkəmə özü onun cavabını verir.